18 hərə çatdı, hər üçün bir gün hastalıklar Cumhuriyyətçisini Cumhuriyyət dəyərlərini qoruyan, təhsil edən insanlara, şəxslərə verir bu mükafat. Mükafat 2014-cü ildə təsis olunubdur və hərəkət üzvlərinin səs verməsindən namizədlər seçilirdi. Çox çətindir bu namizədlər, dəqiqətən də namizəd deyən insanlar çoxdur. Yəqin siz biz dəstək edirək bu seçimimizə görə. Xatırlatılın kimi, 2014-dən təqdim olunur bu mükafat. 2014-cü ildə Real Paytaxtın sədri İlqar Məmmədova, 2015-ci ildə Hüquq Müdafiəçisi İntiqam Əliyevə, 2016-da siyasi məhbus Seymur Həziyə, 2017-ci ildə gənc keçmiş siyasi məhbus Rüstəm Rüstəmzadəyə üzr istəyirəm. 2018-ci ildə yenə keçmiş siyasi məhbus Gözəl xanım bayramına verilirdi. Bu ilki təqdim, mükafat təqdim etmək üçün və mükafatının kim olduğunu demək üçün sözü verək Yalnız Əksər Hərəkatının başqanı Ruslan İzzətliyə. Buyurun, Ruslan Bey. Əziz dostlar, hər birinizi xoş gördük. Saç təyin dediyi kimi biz hər il Cumhuriyyət dəyərlərini bu ölkədə qoruyan, təbliğ edən şəxslərə bu mükafat verilir. Mükafat adətən bir hadisəni qabartmaq üçün bir şəxsə verir. Məsəl üçün, İlqar Məmmədova biz mükafat veriləndə bir siyasətçinin hərəkət edib, insanlarla görüşməsi və s. bunu hakimiyyətin dövlət çevrilişinə cəhddə təqdim edib və bu ölkədə sərbət toplaşma azadlığının olmaması, siyasətçilərə baskın olduğun qabartmaq üçün İlqar Məmmədova bu mükafatı verir. Yəni, onun timsalında bir hadisəni qabartır. İntiqam Əliyevə mükafat verəndə biz vətəndaş cəmiyyətinə, hüquq müdafiəçilərə baskını qabartdıq. Çünki bu ölkədə hüquq müdafiəçi artıq insanların hüquqlarını müdafiə etməklə yanaşı, artıq bu gün elə bir duruma düşür ki, öz hüquqlarını müdafiə edəcək duruma düşür. Biz ona görə içərisindən İntiqam Əliyevə o mükafatı verdik. Ölkədə ifadə azadlığının pozulması, mətbuata baskını qabartmaq üçün biz siyasi məhbus Seymur Həziyə bu mükafatı verdik. Həm də bir müxalif saytə, Azadlıq qəzetinə hakimiyyətin baskısını qabartmağa çalışdıq. Eynən biz İlkin Rüstəmzadəyə mükafat verməklə hakimiyyətin gənclər siyasətinin yandaşlıq prinsip üzərində qurulduğunu, gənclər etiraz edib nələrsə doğru olmadığını göstərdikdə, onlar mütləq həbs edilib universitetdən qovulmaqla nəticələndiyini göstərmək üçün İlkin Rüstəmzadəyə bu mükafatı verdik. Biz 101 il öncə bu ölkədə qadına seçmək və seçilmək haqqı verən bir dövlətdik. Biz cumhuriyyətçilərin qadına münasibətin və 21-ci əsrdə İlham Əliyev hakimiyyətin qadınlara münasibətin qabartmaq üçün biz Gözəl Bayramlıya mükafatı verdik və Gözəl Bayramlı hakimiyyətin repressiyasına məruz qalan tək siyasi xanım deyildi. Bundan öncə də vətəndaş cəmiyyətinin nümayəndəsi Leyla Yunus, jurnalist, araşdırmacı jurnalist Xədicə İsmail və gənc aktivist Nigar Yaqub da hakimiyyətin bu repressiv siyasətinə məruz qalmışdı. Bu il verəcəyimiz mükafat da bir hadisəni qabartmaqla o hadisənin yer alan şəxsin verəcəyik və o şəxsin təbii ki, verməklə biz hadisəni qabartacaq. Bilirsiniz, bu ölkədə öncə siyasi partiyalar məhv edildi, qərargahlar əlindən alındı, sonra mətbuat təzyiq edildi, mətbuat susturuldu, artıq elə bir vəziyyət yarandı ki, dünənə qədər müxalifətin yanında olan və daha dəqiq haqqın yanında olan hakimiyyəti tənqid edən, korrupsiyanı, digər özbaşınaqları ifşa edən sahib və qəzetlər artıq bugün hakimiyyətin yanındadır. Çünki ölkədə bir baskı var və azad reklam bazası yoxdur və insanlar da duruş gətirə bilmir və biz o sahiblərə, o qəzetlərə baxsaq çoxu hakimiyyətin yanındadır. Və yaxud da çətinliklə ayaqda durmağa çalışan sahibləri artıq blokluyurlar. Ondan sonra vətəndaş cəmiyyətinə böyük bir baskı oldu, gənclərə böyük bir baskı oldu. Hakimiyyət bununla kifayətlənmədi və düşündü ki, öncə 2013-2012-dən öncə 3 il, 4 il həbs verirdi və artıq görür ki, bu qorxu yaratmır, 6 il, 7 il ortalama həbs müddətidir və bununla yanaşı müvəqqəti saxlama tətbiqxanasında, həbsxanalarda məhbuslara qarşı işgəncələr artıq gündəmə gəlir. Bunları artıq qabardan kim var? Vəkil var. Çünki vəkilin birinci borcu müdafiə edir şəxsin haqlarını, hüquqlarını qabartmaq və onun bir növ
qapalı müəssisədən onun ictimaiyyətdə bir vəkilidir, onun təmsilçisidir. Hakimiyyət bunun qabağını almaq üçün nə etdi? Vəkillər kollegiyasının prezident aparatının bir orqanına çevrildi. Artıq vəkillər kollegiyası vəkillər üzərində bir demoqul qırıncına çevrildi və bu vəkil artıq müdafiə edəcəksə, işgəncəni qabardacaqsa, artıq kollegiyadan çıxarılmağa gətirib çıxardı. Və nəticədə bugün həm gənc aktivistlər, həm siyasilər, bu ölkədə haqqı pozulan hər kəs artıq həm də bir hüquqlarının müdafiə olunmayacağı bir duruma düşür. Və bugün ölkədə artıq vəkillər, kollegiyamız olan vəkil barmaqla sayılır. Bundan paralel nümayəndəliyin üstünün ləğvi ilə artıq milyonlarla insanın vəkilsiz qoydular və bu ölkədə yüzlərlə, minlərlə hüquq fakültəsinin qutaran tələbələr artıq işsizdir, artıq o diplom bir gərəkmir hər dəsə çalışması üçün. Yalnız o çalışması üçün hüquqi bir şirkətdə çalışmalıdır. Bu da çox az sayılır, amma kifayət qədər insanlar vardı, salahiyyətli nümayəndə olaraq məhkəmələrə çıxırdılar, mülki işlərə çıxırdılar. Həm insanları müdafiə edirdilər və bu müdafiə vəkil xərcinin qiymət aşağı düşürdü. Həm də artıq insanlar vəkil problemi yaşamırdı. Bununla yanaşı artıq biz diqqət elədiyik Xalil Bağırov, Fariz Namazlı, Yalçın İmanov və digər vəkillər Elçin Sadıqov artıq bu günlərdə gündəmdə Şəhla Hümbətovadır. Bu insanlara ya kollegiyadan çıxartdılar və yaxud da artıq onlara bir il, iki il cəza verdilər ki, bunlar hansı işə çıxmayacaqlar. Biz düşündük ki, bunu qabardır. Çünki vəkillər kollegiyasının problemi bir vəkilin problemi deyil. Bu, hər birimizin problemidir. Və ölkədə hüququn artıq məhv olması, vəkillər kollegiyasının artıq məhv olduğunu göstərir. Ona görə biz təbii ki, Sakit bəy də bildirdi ki, bu mükafata və bundan da yaxşı mükafatlara kifayət qədər bu ölkədə layiq olan insanlar var. Biz səhifəmizdə də gördük ki, bir çox namizədlər adı çəkilir. Təbii ki, hər kəs bu mükafata layiqdir. Əgər bugün avtoritar rejimdə, rejimin dövlətin bütün unsurlarını əlində cəmləşdirib üzərimizə gəlirsə və çox az sayda insanlar dik durursa bu rejimin qarşısında, onların hər birisi bu və bundan daha yaxşı mükafatlara layiqdir. Amma biz şəxslə yanaşan da hadisəni qabartmaq zorundayıq. O, ölkədə bu olayın olduğunu göstərməliyik və ona görə biz bu dəfəki seçimizə gündəm olan vəkillər kollegiyası və hakimiyyətin vəkillərə baskısında vardır. Bir çox məhbusların vəkili olan və vəkillik şərəfinə, layiqətinə sadiq qalaraq onları müdafiə edən və kollegiyadan çıxarılanda belə heç məyus olmadan dik duruşu ilə həm vəkillərə, həm biz gənclərə, bölkədə mübarizə aparan insanlara bir örnək oldu. Bu seçimimiz, bu ülke seçimimiz Yalçın İmanovdur, Yalçın bəy. Bu mükafat indiyə qədər belə başa düşdüm ki, ancaq həbsdə olan şəxslərə verilir ki. Belə çıxır ki, mən ilk adamam ki, həbsdə olmayan adamam və azadlıqda olan adamam və mənə bu mükafat verilir. Hələ ki. Və bu çox maraqlı bir örnəyin mənə gəlir başlanılıcıdır və həbsdə olmaya ilin cümhuriyyətçisi mükafatını almaq məncə çox yaxşıdır və həm öz şəxsim adına, həm də Azərbaycan vəkilliyin adına, yəni bundan fəxr eləməyə dəyər. İlin cümhuriyyətçisi nədir mənim üçün? İlin cümhuriyyətçisi deyəndə mənim ağlıma nə gəlir? Məncə, Azərbaycan cəmiyyətini nümunələr xilas edəcək. Mən hesab edirəm ki, bizim cəmiyyəti nümunələr xilas edəcək və bizə nümunəni, demək ki, bizim qurucu babalarımız artıq qoyubdur, bu nümunə qoyulubdur. Və düşünürəm ki, bu nümunə çox maraqlı və çox gözəl bir nümunə idi. Yəni, bu nümunədə
Demək, təkcə bilgi və informasiya intellekti yox, həm də ruhi və mənəvi intellekt var idi və bizim Cümhuriyyəti quran babalarımız təkcə informasiya və bilgi ilə kifayətlənmirdilər. Onlar həm də mənəvi ruhi intellektə malik idilər və onların hər birinin şəxsi həyatı və onların başına gələn sonraki hadisələr də göstərdi ki, cümhuriyyətçilər inandıqları dəyərlərin ardınca gedirdilər və yaxud da ki, tam inanmadıqları dəyərin ardınca getmirdilər. Mən son zamanlar bu dəyər məsələsi çox fikirləşdirir, xüsusən bu son zamanlar Azərbaycanda baş verən və islahat kimi təqdim edilən məsələlərin fonunda çox sayda insanlar, dostlarımız fikirlərin dəyişdi və yaxud da ki, belə deyək, hansısa redaktələr elədi öz mövqələrində və mən düşündüm, bu niyə belədir, bunun səbəbi nədir və məncə biz ardınca getdiyimiz dəyərlərə çox əmin olmalıyıq ki, o dəyərlərə, dəyərlərin fonunda bütün baş verənləri qiymətləndirə bilək. Bu olmayanda mövqə dəyişməyə qaçılmazdır. Bu olmayanda tez-tez düşərgə dəyişməyə qaçılmazdır. Və biz, bizim üçün bu nümunə, mən düşünürəm ki, Cümhuriyyəti quran şəxslərin nümunəsidir. Onların hər birinin həyatına fikir verin, onlar məhz inandığı dəyərə bütün həyatlarını sərf eləmişdilər və hər birinin həyatının sonluğu, faciəli sonluğu belə onları inandıqları dəyərdən geri çəkilməyə, geri addım atmağa imkan vermədi. Və düşünürəm ki, bugünkü bizdə defisit olan da budur. Yəni, bizim iki cəmiyyətimizdə çox sayda bilgili, informasiyalı intellektlər var. Amma mənəvi ruhi intellekt demək olar ki, çatışmıdır. Və məncə siyasətin məsul olanlar bu haqda düşünməlidirlər. Və biz bunun şahidi həm də ona görə oluruq ki, Cümhuriyyət dəyərləri Sovetin ən ağır, ən əzici dövründən qalib çıxdı. Cümhuriyyət dəyərləri Əliyevlərin ən kinli, ən dərin qısqançlığından salama çıxır və baş verənlər də göstərir ki, Əliyevlərin bu kinli və dərin nifrəti və qısqançlığı Cümhuriyyət dəyərlərinin yanından da belə köçüb gələ bilmir. O ki, qaldı vəkilliyi ilə bağlı. Yəni, mən demək istədim ona ibarət ki, hər birimiz, vəkilimiz də, siyasətçimiz də, bizim jurnalist də, QHT təmsilçisi də, hüquq müdafiəçisi də, hər birimiz o nümunəni özümüz üçün örnək götürməliyik. Çünki bu əsrin artıq sınavından keçildi və bu dəyərlərin artıq bütün Azərbaycana da artıq oturuşmağı bizə bir mənalı şəkildə imkan verir təsdiq eləmək ki, bizim başqa yolumuz da yoxdur və bizim gedəcəyimiz yol da məhz bu dəyərlərdir. Ona görə onlar artıq əsrin cümhuriyyətçiləridir. Bax, mən danışa-danışam, onu fikirləşirəm ki, onlar əsrin cümhuriyyətçiləridir. Biz olsaq-olsaq ilin cümhuriyyətçisi ola bilər. Yəni, bunun patologu ola bilər. Amma ola bilsin ki, biz gələcəkdə öz düşüncələrimizdə və mövqələrimizdə əmin olsaq və inandığımız dəyərlərin ardınca doğrudan da özümüzü tam sərf eləsək, həsr eləsək bu işə, ola bilər bizdən də nəyəsə çıxa bilər. Vəkilliyi ilə bağlı Azərbaycan vəkilliyi son illər kifayət qədər problemlərlə qarşılaşdı və bu problemlər son vaxtlar yenidən demək olar ki, vüsət alıb və hər gün vəkillik cəhbəsində, mən bunu artıq cəhbə hesab edirəm, kifayət qədər xoş olmayan xəbərlər alırıq. Yəni, bir var atəşkəs cəhbəsi, bir də var vəkillik cəhbəsi və son zamanlar Şəhli xanımla bağlı biz xəbər yayıldı ki, yəni onunla bağlı problemlər yaranıbdır. Bu da, bu hadisəyə yanaşmada da biz öz mövqeyimizi və bizim dəyərlərimizi aydın müəyyənləşdirməliyik ki, biz kələf itirməyək. Çünki aydın olmayan da münasibət kələf itir. Dəyər nədir? Vəkilliyin üstünün müstəqilliyi, vəkilliyin üstünün nüfuzu, vəkilliyin özgürlüyü, müstəqilliyi və insan hüquqlarına olan hörmət. Kim bu dəyərlərə üstünlük verəcəksə, o mənə gəlir ki, qalib gələcək və istənilən halda kollegiyadan çıxarılsa da, məhdudiyyətə məruz qalsa da, fəaliyyət məhdudlaşdırılsa da və s. və əlaxır. Buna baxmayaraq o qalibdir. Belə,
Təşəkkür edirəm təşkilatçılara bu ad mənim üçün. Mən vəkil fəaliyyət dövründə heç vaxt mükafat almamışam. Bizim mükafatımız ancaq təqib olmaq olub. Yəni, biz prokurorluğun, həbsxana rəsmilərini, biz Azərbaycan hakimiyyətinin müxtəlif institutlarının daimə təqibinə məruz qalmışıq. Və mən heç vaxt ümumiyyətlə mükafat haqqında belə fikirləşməmişəm. Çünki o həngamədə, o ortamda mükafat haqqında düşünmək belə adama biraz qəribə gəlirdi. Amma post-vəkillik dövründə artıq mən belə bir gözəl mükafatı əldə elədim və fikirləşirəm ki, mənim vəkillik fəaliyyətimə bundan böyük dəyər ola bilməz. Bu dəyər, bu mükafat mənim əgər vəkil fəaliyyətini bitibsə bu vaxta qədər ki, və yaxud bundan sonra davam edəcəksə, əgər qismət və yaxud da ki, möcüzə baş verərsə və ölkədə ya möcüzə baş verib məli özləri bərb eləmədilər və yaxud da ki, biz bu hakimiyyəti yola salıb normal bir sistem yaradacaqsa, o halda vəkil fəaliyyətini bərb olunarsa, bundan böyük mükafat, bundan yüksək mükafat mən öz vəkilliyimdə təsəvvür eləmirəm və ümumiyyətlə də arzulamıram. Mən bu mükafatı bütün dostlarım adından Azərbaycan vəkilliyinə verilən mükafat kimi qəbul edirəm. Çox sağ olun, təşəkkür edirəm, çox danışdım. Mən doğrudan da bu, necə deyərlər, bu iki mükafatın tam yenəsində çatdığını fikirləşirəm. Bu bir təşkilatın yəqin ki, mükafatı deyil, bu minlərin, yəqin seçilərin mükafatıdır. Yalçın bəy bundan və bundan artığına layiqdir. Yalçın bəy bizim üstümüzə haqqı çox dinlə, onu demək şeydir. Mən evdə özü bəyək mənə xatırlatıb, daha doğrusu yanıma çıxmışdı. Mən apellyasiyadan çıxan kimi birinci uşaqdan telefon alıb Yalçın bəyə xəbər verdim, sonra çıxdım. Çünki bu, bilmiyorum, mənim aləmdən tam sevincinə şərik olası bir insanda Yalçın bəy idi. Çünki bu, əməyinin bəhrəsi idi. Düzdə o, tam bəraətimiz idi bizim onun əməyinin bəhrəsi olmadan. Bax, Yalçın bəy bilirdim ki, nə qədər sevinəcək. Birinci ona zəhv vurdum mən. Çünki əziyyətləri çox idi Yalçın bəy. Mən hətta mənim məhkəmdən də ona məhkəmə xəbərdar elədi və onun haqqında ölçü götürməsin vəkillər kollegiyasına məktub yazıldı. Onlar baskıdan qorxub, mən eşitdim ki, indi eşitdim ondakı baskıdan qorxub onu ləğv elədi. Deyir ki, qorxmuşam, bəs qorxduğum qədər şeylərdən insanların ona görə o şikayəti geri götürmüşdür. Və mən bunu, yəni deyirəm, bu minlərin yəqin ki, yəni indi bir seçkinə verilibdə o mükafat, bu tək təşkilatın dövrünü minlərin, biz insanların Yalçın bəyə olan dəyəridir. Yalçın bəyə bundan altına layiqdir. Mən çox danışmağa sevmədim, ona görə də Yalçın bəyə dərin təşəkkürümü bildirəm. Bütün çəkdiyi əziyyətləri, mənim onun haqqını vermək mənim üçün çətin məsələdir. Çox əziyyətlər oldu mənim üçün. Mən 2011-dən tanımışam Yalçın bəyə. O vaxt da mənim bacım oldu, siyasi məhbusudur və onun vəkiliyidir. Ondan sonra da başladı bizim bu suçqalıqlarda bizim vəkilliyimiz elədir. Ağır gəldi 2015-dən də bir il mənim əziyyətim səhvdir və axıra qədər Ali Məhkəmə qədər apardı işimizi, oradan müdaxilə elədi. Ondan sonra artıq, bəyək tərsindən ki, sən ikinci işinə çıxanmadın. İkinci işinə deyil, iştirak edəmədim, sağ olsun. Çox əziyyət çəkdi, yenə deyirəm ki, dəyəri bundan artıq. Bundan artıq, qat-qat artıq. Mən mükafatın dəyərini salmaq istəmirəm, yəni onu deməsəm ki, bundan da artıq mükafatlara layiqdir Yalçın bəy. Təşəkkür edirəm Yalçın bəy. Sağ olun, Anadır. Növbət sözü belə Fatma bəyə keçmiş iqtisadi məhbus görə sözləri. Yalçın bəyə doğrudan təbrik edirik. Çox dəqiq və yerində düşən bir təqdimat oldu. Yalçın bəy peşəkar vəkil deyil, yəni mən o təkcə bir peşəkarı anlamında qəbul edəm, o bir fədakar vəkil idi. Çünki bizim üçün Yalçın bəy, o həbsdə olan insanlar üçün Yalçın bəy, belə deyək də, həm də hami idi. Çünki mənim özümə pulsuz vəkil deyilib. Çox sayda vəkillər, orada məhkumlara, ittiham olunan şəxslərə pulsuz vəkil deyilib. O sadəcə fədakarlıq edirdi. Yəni, o hüquqi biliyinə yəni, yanaşı bayaq o dedi, mənəvi bir fədakarlıq məsələsi vardı. Orada vəkillikdən daha çox Yalçın bəyi insanlar orada özləri üçün bir dost qazandılar. Yəni mən indi Yalçın bəy oradakı insanların bir var vəkillik münasibəti olur. Bu sadəcə bir müqavilə ilə tənzimlənən münasibətdir, prosedur qaydalarını. Bir də var ki, artıq orada bir mənəvi tel vardı. Və o Yalçın bəy bu günə o baxımdan nəyəsə verirəm ki, təkcə Yalçın bəyə verilmədi. Həm də bu məhbəsdə olan nə qədər insan üçün bu bir məmnunluq yaradan bir təqdimat oldu ki, deməli, bu fədakarlıq qiymətləndirilir. Yəni, bu təkcə oradakı insanların nəzərində deyil, həm də cəmiyyətin nəzərində bir münasibətdir.
Və burada mən bir başqa məsələyə diqqətinizi cəlb eləmək istəyirəm. Doğrudan da bugün cümhuriyyət məsələsinin ortaya gəlməsi, cümhuriyyət dəyərlərinin qabardılması bizim üçün çox aktual bir dəyər daşıyır, məna daşıyır. Nəyə görə? Bizim dövlət quruluşumuz faktiki olaraq bugün dəyişdirilibdir. Forma ilə məzmun arasında bir ziddiyyət yaranıbdır. Qanunlarımız, tarixi mirasımız cümhuriyyətdir. Bugün ölkə konstitusiyası ilə dövlət quruluşumuz cümhuriyyətdir. Ancaq bu məzmun mahiyyət bugün sülalə hakimiyyətidir, monarxiyadır. Və o baxımdan cümhuriyyət ideyalarının gündəmə gəlməsi, cümhuriyyət dəyərlərinin təbliğ olması bugün çox aktualdır. Və bəzən biz hesab edirik ki, bizi birləşdirən vətən anlayışıdır. Yəni bu bir ilkəl yanaşmadır. Bir toplum olaraq öz milli şəxsiyyətimizdən, milli varlığımızdan danışanda bir vətən anlayışına daha çox istinad edirik. Bu var. Ancaq bunun üzərində müasir dünyanın çağırışlarına səs vermək üçün, müasir dünya toplumlarından geri qala bilməmək üçün, müasir dünyanın tempi ilə, dinamikləri ilə ayaqlaşa bilmək üçün biz dəyərlərdə də ortaqlaşmağa bacarmalıyıq. Və bu baxımdan cümhuriyyət dəyərləri bizim ortaq bir sərvətimiz olmalıdır. O dəyərlər ətrafında, dəyərlər əsasında bütünləşməliyik. Nə qədər ki, o dəyərlər əsasında biz bütünləşə bilməyəcəyik və o dünyanın çağırışlarına da cavab verə bilməyəcəyik. Və bugün mən bir başqa məqamında xüsusilə vurğulamaq istəyirəm. Cümhuriyyət anlayışı nəyə söykənir? Yəni bizim belə deyək də biz bəzən bunu sadəcə bir dövlət quruluşu kimi qəbul edirik. Bunun quruluş fəlsəfəsində həm də bir vətəndaşlıq institutu durur. Yəni vətəndaş anlayışı olmadan, vətəndaşlıq institutu olmadan cümhuriyyətin olması mümkün deyil. Çünki dövlət quruluşu seçki institutuna əsaslanırsa, kollegial idarəçiliyə, parlament institutuna əsaslanırsa, burada vətəndaş seçməlidir. Deməli, seçim haqqı varsa, seçim hüququn təmin olması varsa, orada vətəndaş anlayışı var. Və bugün bizim cəmiyyətimizdə ən ciddi problemlərdən biri məhz o cümhuriyyət dəyərlərindən bizi uzaq salan, o cümhuriyyət dəyərlərini gerçəkləşdirə bilməməyimizin əsas səbəblərindən biri də bizim vətəndaşlıq kültüründən, siyasi şüurun vətəndaşlıq səviyyəsindən uzaq düşməyimizdir. Və o aşağı qatda biz təbəyə kimi bir çox hallarda məsələyə yanaşırıq. Və bir çox hallarda biz hesab edirik ki, doğrudan da bugün bizim ölkəmizdə demokratik dəyişiklərin əsas generasiya edən faktorlar sosial ziddiyyətlər olmalıdır, sosial problemlər olmalıdır. Ancaq biz ona gəlib çıxmalıyıq ki, eyni zamanda ona nail olmalıyıq ki, bu bir vətəndaşlıq düşüncəsi, vətəndaşlıq şüuru, vətəndaşlıq qayğısı olmalıdır və insanlar narahat olmalıdırlar ki, niyə onların seçim haqqı yoxdur, niyə onların ədalətli mühakimə olunmaq hüququ yoxdur, niyə onların fundamental azadlıqları, sərbəst toplaşmaq azadlığı təmin olunmur və vətəndaşlıq haqlarının qorunması, vətəndaşlıq hüquqlarının pozulması insanımızda narahatlıq yaratmadıqca biz demokratik zəminini, bax o cümhuriyyət dəyərlərini bərqərar edəcək, demokratik zəmini də hazırlamaqda çətinlik çəkəcək. Mən sizə, Ruslan bəy, bu işinizdə uğurlar arzulayıram və hesab edirəm ki, yəni bu cümhuriyyət dəyərlərinin təbliği istiqamətində, yaşadılması istiqamətində və eyni zamanda təqdir olunması, ictimai şüurda təqdir olunması istiqamətində çox uğurlu bir təşəbbüs irəli sürmüsünüz və bu təşəbbüsü davam etdirməkdə cəmiyyətimiz üçün fayda var. Yəni bu təkcə təşkilatın özünə müsbət münasibət yaradan bir addım deyil, həm də cümhuriyyət dəyərlərinin yaşadılması və qiymətləndirilməsi baxımından önəmlidir. Bu yolda sizə uğurlar arzulayıram və indiyə qədərki seçimlərinizdə çox uğurlu olubdur. Yalçın bəyə bu mükafatın verilməsi mənim üçün şəxsən uğur hesabı olunur. Yəni bunu mən öz payıma qəbul edirəm və Yalçın bəyi də təbrik edirəm. Bu uğurlu seçimə görə də sizi də təbrik edirəm. Sağ olun. Çox sağ olun. Təbrik edirəm ilk növbədə Yalçın bəy sizi. Çox layiqli bir qalibsiniz, sahibsiniz bu mükafata. Tarix göstərir ki, müəyyən dəyərlərin cəmiyyətdə qalib gəlməsi üçün mütləq ondan ötürü özünü, öz kariyerasını, öz rifahını, firavanlığını qurban verməyə hazır olan insanların olması qaçılmaz. 26 ildir ki, artıq bu tezliklə, bir neçə ildən sonra 26 il olur, cümhuriyyət dəyərləri üzərində çox böyük bir baskı ilə üzləşdik. Və mən hesab edirəm ki, artıq bu baskının kulminasiya nöqtəsi arxada qalır. Biz ümumən müəyyən belə pərişanlıq da olsa, bəzən gözlənilmədiyimiz xəyanətlərlə də üzləşdirsək, amma cəmiyyətimiz bu dəyərləri, bu cümhuriyyət dəyərlərini ümumilikdə müdafiə edə bildi və bir çox insanlarımız inanılmaz fədakarlıq göstərdilər bu yolda. Siyasətçilərimiz, jurnalistlərimiz, gənclərimiz, QHT təmsilçiləri, vətəndaş cəmiyyəti və s. Və vəkilliklə də bağlı Ruslan bəy o məsələyə toxundu, mən çox uzun danışmaq istəmirəm. Bir neçə ildir
müstəqil vəkilliyi məhv etmək istiqamətində hərəkət başlayıb və burada da öz fədakarlığını göstərən bir neçə vəkil oldu ki, öz prinsiplərinə sadiqliyini göstərən və bundan ötürü öz kariyerəsinə və rifahını qurban verən bir çox insanlar oldu ki, onlardan biri bugün biz ilin cümhuriyyətçisi seçdik. Çox düzgündür, çox gözəldir və siyasi məhbuslar çox xüsusən vəkilin, Yalçın bəy mənim vəkilim olmayıb. Amma bilirik siyasi məhbus üçün vəkillənməkdir, müstəqil vəkillənməkdir. Onun sözünü mətbuata çatdıran, dostlarına çatdıran, təşkilatına, ailəsinə çatdıran vəkillənməkdir. Və burada oturan insanların bir çox bunu bilir. Və belə o missiyanı yerinə yetirən, o fədakarlığı sona qədər əzimlə yerinə yetirən bir çox vəkillərimiz oldu ki, Yalçın bəy də onlardan biridir. Təbrik edirəm, nə demək olar, təbrik edirəm və D18 təşkilatını da bu tədbirlərlə bağlı, bu seçimlərlə bağlı və cümhuriyyət dəyərlərini popülyarlaşdırma istiqamətində fəaliyyəti ilə bağlı təbrik edirəm və uğurlar arzulayıram. Çox sağ olun bəy. Sözü vermək istəyirəm İdarə Hərəkatımız bir Turgut Peyğəmbərə. Buyurun. Çox sağ olun. Yalçın bəy həqiqətən də bu mükafata çox layiqli adamdır. Yalçın bəyin simasında ümumiyyətlə Azərbaycanda təqib olunan, bütün insanları qoruyan vəkillər ki var, onların hamısı bu mükafata layiqdir. Ümumiyyətlə, yəni burada oturanların bəlkə də bir çoxu deyə bilər ki, Yalçın bəy onları qoruyub, yəni təşkilat fərqi olmadan, yəni qurum fərqi olmadan, istiqamət fərqi olmadan, bu mediada işləyən şəxslər ola bilər, bu siyasətlə məşğul olan şəxslər ola bilər, bu gənc fəal olan şəxslər ola bilər, Yalçın bəy fərq qoymadan hamısını eyni zamanda yüksək səviyyədə müdafiə edib. Yalçın bəy çox peşəkar vəkildir, eyni zamanda çox yüksək şəxsi və intellektual keyfiyyətləri var, bunu hamımız bilirik. Hər zaman, yəni, bilmirəm, mənə demək nə qədər düşər, amma öz üzərində işləmək daim hiss olunan bir şəxsdir və çox gözəl yol yoldaşıdır, çox gözəl insandır. Yəni, bu məsələ siyasi tərəfini hamı artıq qeyd elədi, şəxsi tərəfində qeyd eləmək çox vacibdir. Bütün növ konyunkturalardan uzaq bir insandır, bu çox vacib məsələdir və mən hesab edirəm ki, Yalçın bəy bu məsələ, bu mükafata çox layiqli adamdır və əmin deyirəm ki, Azərbaycanda indiyə qədər yəni, mükafatın qalibi əgər siyasi məhbuslar olubsa, indi qeyri-siyasi məhbus olan bir şəxsə, bu hansısa bir yaxşı başlanıcın, bir yaxşı başlanıc olsun, onu ümid eləmək istəyirəm. İndi hər birimiz çalışmalıyıq. Burada olanlar, buradan kənarda olanlar, ümumiyyətlə, bütövlükdə Azərbaycan vətəndaşları çalışmalıdırlar ki, belə bir yaxşı başlanıcı ortaya qoymalı bacaraq. Sağ olun, təşəkkür edirəm. Təşəkkürlər. Bu yazan da sözü edəməsindən bir yazan da sözü edəməsindən təmsil edəməsindən. Hər birimizi, vəkilimizi də təbrik edirəm. Niyə vəkilimiz deyirəm? Çünki Yalçın bəy sözün həqiqi mənasında Nardaran işində bizim hamımızın vəkilinə çevirir. Və işin siyasi tərəfindən doğrudan da çox adam danışdı. Bilirsiniz, 21-ci əsrdə biz bəzən hər şeydən yorulanda, bu siyasi intriqalardan, hər şeydən ümumiyyətlə yorulanda özümüzə düşünürük ki, axı nədir çatmayan? Mənə gəlir ki, siyasətdə insanlığın çatmamalıdır. Yəni, sözün həqiqi mənasında 21-ci əsrdə bax, insanlığın bu hala gəlməsi, siyasi proseslərin nəticəsində dünyanın durulmaması, yəni hər şey inkişafa doğru getdiyi halda dünyanın mənəvi cəhətdən durulmaması, biz ona deməyə əsas verir ki, doğrudan da siyasət nəhayət ki, insancıl olmalıdır. Mən nəyə görə bunu xatırladıram? Çünki Yalçın bəy məhz o vəkilliyə bütün o emosiyalarını, duyğularını qoya bilən bir vəkildir. Yəni, adətən vəkil deyəndə qanunlardan, quru qanunlardan, maddələrlə işləyən bir adam gözümüzün önünə gəlir. Amma Nardaran işində vəkil kimi deyildi Yalçın bəy. Məsələn,
mən həm də yazaram, insanları müşahidə etməyi sevirəm. Biz bəzən arxada otururduq, vəkillərin emosional durumunu da müşahidə etmək bizə xoş olurdu. Və hər hansı bir şey baş verəndə Yalçın bəy başını tuturdu, başını yerləyirdi. Yəni, biz onu müşahidə edirdik ki, yaxud da biz özümüz nə qədər pis olurduq, çölə çıxanda qadınlar bir-birimizə təskinlik verirdik, yəni o acıları paylaşdıq. Çünki 6 ay ərzində doğrudan da çox işgəncələrin o dövr üçün pik nöqtəsidir. Nə yazıq ki, indi artıq pik deyil gənc hadisələrində, amma yəni, o dövr üçün doğrudan da çox qorxunc hadisələr idi. Yəni, bəzən biz yanımızda pis olanın, halı dəyişənin və biz bilirsiniz nə görürdük. Vəkillərimiz də eyni zamanda Yalçın bəy təkcə o qanunları deyib, maddələri oxuyub, öz işini görən bir adam kimi çıxış etmirdi. Həm də o bir çölə çıxdıqdan sonra o xanımların acısını, xüsusən anaların, Zakirin anası vardı məsələn, o çox kövrəkdir. Yaxud Agil İsmail anası bir dəfə huşunu itirdi, çünki Agilə verilən o işgəncələri dinləyəndə. Yəni biz görürdük ki, vəkillər təkcə qanunlardan işləmir, bizi insan kimi də duyur, onun bir parçası olur və bu əslində çox gözəl bir şeydir və mənim üçün əslində Nardaran işi təkcə ailələrin bir arada olması deyildi, həm də vəkillərin o ailəyə daxil olmasıydı. Onların da başında təbii ki Yalçın bəy gəlirdi, çünki Yalçın bəy doğrudan da o işi ürəyini qoymuşdu, yəni təkcə qanunları, biliklərini, oxuduqlarını deyil, doğrudan da ürəyini qoymuşdu və görünür ki, o qanunlara emosiyalar, insanlıq, duyğular. Çünki biz bəzən bilirsiniz, bir haqqında danışanda deyirik ki, o səbatlı adam deyil, sualın arxası gəlir, niyə? Emosiyalarını idarə edə bilmir. Bu baxımdan biz bir çoxlarımız deyə bilərik ki, Yalçın bəy emosiyalarını idarə edə bilmədi, daha səbatlı davrana bilərdi. Amma Yalçın bəyin bugün bax, o mükafatı almasını elə bir daha onu sübut edir ki, bəzən elə o emosiyalarını idarə etməmək daha doğrusudur. Nəyə görə? Çünki biz 21-ci əsrdə orta əsrlər qanunlarına uyğun olaraq tutaq ki, əgər o emosiyalarını səbatlı dırnaq arası davransaydı, daha nə bilim, özünü qoruma haqqında düşünsəydi, biz yəqin ki, Abbas Hüseynin başına gətirilən o bəlaları bütün o çılpaqlığı ilə hiss edib duya bilməzdik. Çünki onu bir jurnalistə məlumat kimi ötürsəydi, mən əminəm ki, biz o acıları elə hiss edə bilməyəcəkdik. Çünki o sadəcə Azərbaycan cəmiyyətində bir məlumat kimi ötürüləcəkdi. Amma Yalçın bəy nə eləmişdi, mənim bildiyim qədərilə çıxmışdı, özü onu bir vəkil kimi bütün o acısıyla, ağrısıyla cəmiyyətə çatdırdı və bu da necə deyilir, o emosiyaları, artıq necə də duyğularını, insanlığını öldürmüş Azərbaycan hakimiyyətinin xoşuna gəlmədi və nəticə itibarilə onlar öz aləmində Yalçın bəyi cəzalandırdılar. Ondan sonra Azərbaycan Vəkillik İnstitutu cəzalandırılmaq xətti üzrə inkişaf etməyə dırnaq arası başladı. Amma bax, bugünkü bu insanların, biz tamam, biz azıq, reallıqlar, biz azıq, biz cəmiyyətin üzünə simasına çevrilə bilmirik. Heç nəyi gizlətmək lazım deyil, yaxşı ki, mən siyasətçi deyiləm, yenə də necə deyilər, duyğularımı açıq ifadə edə bilərəm ki, biz azıq bəlkə də, amma biz, o bizim o mənəvi dəyərlərimiz, bizim o cümhuriyyətə sahib çıxmaq istəyimiz, inadımız o qədər güclüdür ki, bizim o ümidimizi çoxdan tükətmiş hakimiyyət elə düşünməsin ki, biz bununla bitəcəyik, tükənəcəyik, çünki nəyə görə bilirsiniz, İnsanın ümidi bəzən bitir, o inadına sarılır. Bax, Azərbaycan cəmiyyətində də bax, hələ də o kütlənin üzünə çevrilə bilməyən insanların bir çox halda ümidləri bitir. Amma biz hamımız o ümidə sarılmışıq. Bax, o ümidin nəticəsi, inadın nəticəsidir ki, biz bugün həm cümhuriyyət dəyərlərini qoruyuruq, o cümhuriyyət mükafatı təsis edir, 18D hərəkatı və onu cümhuriyyət ideyalar, cümhuriyyət ideyaları nədir, öz prinsiplərinə sadiq olmaq, demokratiya, qanunların işləməsi. Bax, o cümhuriyyət dəyərlərinə sədaqətli olan bir vəkil bu mükafatla mükafatlandırdı. Mənə elə gəlir ki, bu ən gözəl seçim idi. Mən doğrudan da bunu Azərbaycan vəkilliyinə verilə bilən bir qiymət kimi dəyərləndirirəm. Bəlkə də Yalçın bəy məndən razılaşmaz, amma hesab edirəm ki, o qədər də eqoist adam deyil, mütləq məndən razıdır ki, bu doğrudan özünün dediyi kimi, doğrudan da Azərbaycan vəkilliyinə verilən bir qiymətdir. Və mən hesab edirəm ki, bugün öz haqqını qoruya bilməyən vəkillər bundan nəticə çıxarmalıdırlar ki, onların bugün qaçıb gizlənməsi ilə, özlərinin belə haqqını qoruya bilməməsi ilə xalq olaraq mükafat verməyəcək. Bax, xalq bugün
biz bəzən axı özümüzdən çox bədgüman oluruq ki, biz öləndən sonra dəyərləndiririk. Amma nə yaxşı ki, Yalçın bəy dünyasını dəyişmədən biz onu dəyərləndirdik. Necə deyərlər? Və bu bir xalqa bir də bu stimuldur ki, artıq bu xalqda da bir dəyişmələr gedir. Və biz stimula da sarılıb bundan sonraki yolumuza daha inadla sarılmalıyıq. Mən sizi təbrik edirəm və hesab edirəm ki, bu bütün həm Fəxrəddin bəyin, həm Nemət bəyin, həm Əsəbəli bəyin, həm Agil bəyin bütövlükdə öz haqqını, haqqı pozulan vəkillərimizin adına alınmış bir mükafatdır. Hər birinizi təbrik edirəm. Nə yaxşı ki varsa, sağ olun. Sözü vermək istəyirəm siyasi məhbus tarix Bağazadan xanımı, Leyla xanımı, Leyla xanımı, Leyla xanımı, Leyla xanımı. Mən də hər birimizin əzizini olan Yalçın bəyi təbrik edirəm. Həqiqətən biz bu mükafat adında eşləndə çox sevindik. Həqiqətən də burada deyilən sözlər hər biri Yalçın bəyə layiqdir. Həqiqətən daha artığına layiqdir. Yəni bundan Talib bəyin xəbəri olmadı, inşallah ki olsa bilirəm ki o necə sevinəcək. Talib bəy və digərləri hər biri özünə vəkil yox, Zümrüd xanımın dediyi kimi özünə bir əzizi tapdı. Yalçın bəyi tanımaqla bir qardaş tapdılar. Həqiqətən yəni bizim üçün Yalçın bəy çox-çox dəyərli. Tək məhbuslar üçün yox, ailələr üçün də Yalçın bəy çox dəyərli bir insandır. Allah onu qorusun, var olsun. Çox sağ olun. Söz vermək istəyirəm siyasi məhbus Fadil Əhmədin atası Zəfər bəyə. Zəfər bəy. Buyurun. Çox sağ olun, biraz gözləriniz olsa da. Açığı bir müddət bundan əvvəl D18-də olan dostlarımızla söhbətdə belə ifadə olmuşdu ki, həmişə siyasi məhbuslara verilir. Bu dəfə nəsə bir başqa şey fikirləşmək lazımdır və belə o idman marağı ilə biz neçə vaxtı fikirləşirik ki, bu dəfə kimə veriləcək. Yəni artıq biz o aspektdən çıxışının nəticələrinə inanırdıq. Amma baxın, nə görünür? Görünən nədir? Vicdanlı cəmiyyətlər öz məhbuslarını yaddan çıxartmırlar. Eləcə də vicdanlı təşkilatlar. Yəni hər fırlatçılar da, elə deyil 18 hərəkatı da, yəni bu siyasi məhbusların yanında olan, yəni, bu sözü bir dəfə dedirmişəm, qorxmuram bu sözü deməkdən, 2 ya 3 Azərbaycanda siyasi təşkilatdan, ictimai təşkilatdan, 2 ya 3 təşkilatdan biri olan D18 bu məsələdən kənara çıxa bilməzdir. Yəni bu dəfə də elə ya siyasi məhbusa verilməli idi, ya hüquq müdafiəçisinə, ya məhbusların hansı sayləsinə və yaxud da vəkilə, yəni niyə vəkilə? Və yaxud Zümrüd xanım dedi, üzr istəyirəm, Leyla xanım dedi ki, ailə öz buna çevrilir. Əsəbəli müəllimin şəkli məndə kitab şkafındadır. Özüm də bura necə alınıb, öz ailə üzvlərindən bir yerdə təsadüfən belə alınıb ki, Əsəbəli Mustafayevin şəkli həqiqətən bu gün də mənim kitab şkafımdadır. O bizim ailənin üzvünə çevrildi. Yəni bilirsiniz, yəqin ki, məhbusları başa düşər söhbət nədən gedir. Elə dərdlər var ki, elə məhbuslar da buradakı siyasi məhbusun keçmişi olunur, siyasi məhbuslar burada iştirak edirlər, onlar da bilərlər. O dərdi ancaq insan özü yaşayır, özü başa düşür və onunla bir yerdə olan İnsan başa düşür, o dərdi bir yerdə yaşadığı, yəni məhbus ailələri bir-birinin dərdini başa düşür, siyasi məhbusların dərdini başa düşür, vəkilləri onların dərdini başa düşür, çünki elə çətinlikləri onlar bilirlər ki, onları bəlkə də insanlar ictimailəşdirmir, biraz utanır, biraz qürurunu sındırmaq istəmir, amma vəkillər bilirlər bu problemləri. Ona görə mən bir ən böyük təşəkkürümü D18 hərəkatında olan dostlara bildirirəm ki, yenə bizim zənnimizi aldanmadılar. Daha doğrusu bizim güya analizimiz, yəni özlərində idi günahki, demişlər, bununla bağlı olmayacaq. Əslində qalsa yenə siyasi məhbuslarla bağlı oldu. Dərin təşəkkürümü bildirirəm. İkincisi, Yalçın bəyə təbrik edirəm. Həm bu mükafat münasibət edirəm, həm də hesab edirəm ki, Yalçın bəy bu tək düzdür. Boynumu alıram ki, o vəkillərin içərisində ən parlaq tarix yaşayan, onlar deyirlər, həyat hekayəsi deyirlər də, həyat hekayəsi yaşayan siz oldu səbəb məsələdə. Amma bu elə bütün o əziz vəkillərimizə, doğma insanlarımıza olan mükafatdır. Sağ olun, Allah sizə kömək olsun. Çox sağ olun, Ərbəy. Biz də özlərimizin yasını da təbrik edirik. Dostlar, kimsə sözü varsa buyursun. Söz yoxsa tədbirimizi üçün aşırıq inşallah. Buyurun.
tanımırlar. Cəfər Nərmanlı, Azərbaycan Xalq Cəbhəsi Partiyasının Gənclər Komitəsinin üzvü. Mən burada seçimlə bağlı məsələyə toxunanda həqiqətən də çox parlaq seçimdir. Yəni Yalçın bəyin mən siyasi tərəflərini, hüquqi tərəflərini müzakirə etmək istəmirəm. Sırf şəxsi insanlıq keyfiyyətlərini təsəvvür etmək istəyirəm. Bir epizod Nardaran hadisələri zamanı Yalçın bəyin bir yazısı var idi. Müsəlman Birliyi Hərəkatının sədri Aziz Fadil Bağırzadənin maşında o işgəncələr zamanı öldürülən Fəlailin Binyatovun səhnəsi ki var idi. Aziz Fadil Bağırzadə məhkəmədə onu ifadə eləmişdi. Ona uyğun Yalçın bəyin uşaqlıqda başına gələn bir məsələni, bir güclünü çarəsiz bir uşağın əlindən velosipedini alıb döyməyini ifadə eləmişdi. Əslində, bu nə deməkdir? Yəni, məsələn, nəyə görə bir-birinə mübahisə edirəm? Yalçın bəyin uşaqlığından belə, gənc yaşlarından belə nə qədər insani keyfiyyətlərinin, nə qədər duyğusallığının, nə qədər belə, necə deyim, daxili hissiyatının hissi idi ki, bu səhnəni o səhnə ilə mübahisə edərək o yazı həqiqətən də mənə ağlatmışdı. Çox gözəl bir yazı idi ki, yəni gücsüz bir insanı o vəziyyətdə görmək və bütün gücsüzlərin dayağında durmaq vəkillərin və yaxud da siyasilərin öz boynunun vəzifəsidir ki, birinci ona insani keyfiyyətlər lazımdır. Mən istəyərəm nəyi? Məsəl üçün, biz cümhuriyyətçilikdən danışırıq. Cümhuriyyətçilikdə ən ali bizi eləyən o cümhuriyyətçiləri nədir? Rəsulzadənin ailəsini itirməsi, sürgünə getməsi, digər şəxslərin, cümhuriyyətçilərin, qurucu babalarımızın itirdikləri nələrisə, məsəl üçün, ifadə edərək bizim dövrümüzə böyüklüyü, nə bilim, belə deyim də, yəni ucalığını bizə gətirib, öndərliyini gətirib bizə çıxardan. Mən istəyərəm ki, siz indi təsəvvür edin, biz Yalçın bəy vəkilliyini itirib. Məsəl üçün, biz onu Ruslan bəy dediyi kimi gündəmə gətirmək, qabartmaq kimi bu mükafatın verilməsində iştirak edirik. Məsəl üçün, Gözəl xanımın bir xanım siyasətçinin həbsdə yaşamasını, digər, məsəl üçün, İntiqam bəyin, İlkin Rüstəmzadənin və digərlərin, Seymur Həzinin hər birisinin əlindən alınan azadlığı itirdiyi nəsə və o cümhuriyyətçilərin itirdikləri nəsələrin sayəsində onlar bizim qəlbimizdə ucalırlar, böyüyürlər, yaşayırlar. Amma elə bir dövlət quraq ki, elə bir cəmiyyət quraq ki, biz itiriləndən sonra yox, məhz itirilməmişdən o insanların böyüklüyünü, aliliyini, ucalığını həmzə hər zaman qəlbimizdə yaşadıq. Təbrik edirəm Yalçın bəyə, Allah daim işlərində avan diləsin, Allah sizi qorusun. Təşəkkür edirəm. Çox sağ olun, Natiq bəy, Cəfər Zəhmət oyuncu, sözü ver Natiq bəyə, Çox sağ olun, üzürlü sayın, jurnalistlərin dostu həmişə prezidenti elan edirlər, amma ən yaxın dostu mənəm də bir jurnalist çağırmışdı, 5 dəqiqə görüşdüm, xarici jurnalisti gəldi. Mən də təbrik edirəm Yalçın bəyli. Doğrudan da bu mükafatı təhsil edən D18 sərəkatı tək şəxsləri yox, mövzuları gündəmə gətirməklə çox böyük iş görür əslində. Çünki şəxslər təbii ki, önəmlidir. Şəxslərin gördüyü işlər, onların cəmiyyətə verdiyi tövbə, cümhuriyyət dəyərlərinə sadiqliyi çox önəmlidir. Amma mövzular heç də onlardan az önəmli deyil. Və bugün də doğrudan da ölkənin vəkillər kollegiyası kimi bir yeni dərdi peyda olur. Bundan əvvəlki vəkillər kollegiyası da heç də fərqli çalışmırdı. Amma heç olmasa bu qədər vəkillərə qarşı baskılar şahid olmurdu. Ən azından daha az, belə deyək, şahid olurdu. İndi sanki vəkillər kollegiyası bir vəkilləri cəzalandırma maşınına dönüb. Və bu da heç də təsadüfi deyil. Çünki vəkillik institutu son qalalardan biridir. Cəmiyyətin, vətəndaşların son istinad edə biləcəyi, son kömək diləyə biləcəyi yerlərdən biridir. Çünki bu vəkillik institutu da tamamilə hakimiyyətin tam nəzarətinə keçsə və müstəqil vəkillərin fəaliyyətinə tamamilə qadağalar və yaxud da məhdudiyyətlər qoyulsa, mənə elə gəlir ki, bu gələcəkdə daha böyük represiyalardan da bir xəbər verə bilər. Gələcəkdə hər hansı bir formada represiyaların davam etməsi və yaxud da güclənməsi
müxalif çevrələrin, müstəqil insanların, sivil toplumun, jurnalistlərin müdafiəsiz qalmasına səbəb olacaq. Çünki indiki rejimdə, bu rejimdə həbsdə olmaq həm, deyim də, həm çətindir. Çətinlikdən əlavə də kommunikasiya xətlərini tamamilə sındırıb sıradan çıxardırlar. Yəni, normal ölkələrdə hətta məhbuslar Skype-la ailəsi ilə hər gün danışırsa, hər hansı bir formada müasir texnologiyalardan istifadə edirsə, Azərbaycanda hətta vəkillərlə belə görüşmək artıq böyük problemə çevirir. Bu anlamda D18 hərəkatının bu məsələni bir daha gündəmə gətirdiyinə görə ayrıca onlara təşəkkürümü bildirirəm. Yalçın bəyi bağırıma basıram, təbrik edirəm. Doğrudan da bu ilin cümhuriyyətçisi adına ən layiqli insanlardan biridir. Çünki onun vəkillik az çox bələd olanlar bilir. Yəni, hətta sizin çevrədə olan insanlara bir zarafatla öz aramızda biz volontör vəkillər deyirik. Çünki pulsuz, parasız çalışırlar çox zaman, təmənnasız çalışırlar çox zaman. Bu da özü böyük bir işdir. Bu dəyərlərə xidmət etməkdir. Təbrik edirəm bir daha sizi. Çox zəhmətlidir. Yeganə xanıma söz verək. Mən də Yalçın bəyi təbrik edirəm. Nərdivan məhbusların adından, ailəsinin adından təbrik edirəm. Mən bir də onu demək istəyirəm. Biz həmişə 6 ay bu ağır cinayətlər məhkəməsinin qabağında olanda bu valideynlər, ailələr. Necə ki, uşaq çoxlu insan topluluğun arasında öz valideynini axtaran kimi bizim gözümüzdə Yalçın bəy axtarırdı. Əgər Yalçın bəy orada var idisə, biz fikirləşirdik ki, bizim bugün işimiz düzəldi. Nə barədə düzəldi? Ürəyimizdə keçən bütün sualları, bütün nə ürəyimizdən keçir, beynimizdən keçirsə, deməli Yalçın bəy bugün hakimə o sualı verəcək. Ona demək lazım deyirdi. Bizim ürəyimizi oxuyun deyirdi. Siz məni bağışlayın, mən həmişə özümə də demişəm. Deyirdim ki, o deyir, şərt o deyir ki, həccə gelib, həcə olub gəlsinlər. O qədər həclər, həclər var ki, heç nə eləmir. O, gedməmiş həcidir. O, bizim valideynləri, bizim ailələrimizin üzvümüz olub. Mən onu təbrik edirəm. Bundan da gözəl-gözəl mükafatlara layiq insandır o. Çox sağ olun. Təşəkkür edirəm.